final imtahanları ərəfəsindəyik, amma mənim edit eləmək üçün vaxtım olmadığından dekabrdakı universitet həyatımıza indi baxacaqsınız. İlk dərsimiz innovasiya menecmentinin mühazirəsidir və həmişə kimi qabaq sıralarda oturub müəllimə qulaq asırdıq, amma bu heç də yaxşı bir şey deyil. Çünki qabaq sıralarda oturanda kimlənsə söhbət edəndə müəllim o saat bunun fərqinə varır və deyir ki, mütləq mənə qulaq asın, amma arxa sıraların belə bir problemi yoxdur. İstədiyi vaxt danışırlar, istədiyi vaxt gülürlər, hətta yemək belə yiyə bilirlər. Ona görə də biraz mən peşmançılıq hiss edirəm ki, niyə həmişə gəlib qabaq sıralarda otururam. Leyla'ya təşəkkürlər bu qan verdi, çünki üşüyürdüm, çox özlədim. Bu nə fər noyabr, nə idi dekabr aydı ki, hava nə fər? Bu videonun paylaşımda əlbəttə ki dekabr olmayacaq, amma ki dekabr ayındayıq və hava gündən çıxır, amma bir yandan da bilmirəm, nədirsə xoşuma gəlsin. Ay qız, çəkəndə xəbər elə də. Sən düşmürsən. Dərsdə YouTube videomu editləyirdim. Heç qulaq asmadım ki, nə oldu. Kalef imtahanından sonra müəllim haqqında fikirlərin. Hansı müəllim haqqında? Pərviz müəllim. O yoxlamayı baxır. Yoxlasa... O müəllim yoxlayır. Sən fikirlərin. Bu fəndən bir dənə qiymətim qalıb planlamam. O bir əlmirəm planlamam. Çünki izah edə bilmirəm. Amma ki, arxayın sanda deyirsən ki, onsuda 3 dənə un almışam. Biri qalıb, onda da vaxta tamamlayaram falan ki. Amma əslində tamamlasam darıqda o. Gəlin hətta tamamlayacaq. Orada daha qaldım. Mən sizə bir şey göstərəm. Mən bu auditoriyanın böyüklüyünə baxın. Amma əgər xəyalınız şeydirsə, belə yuxarıya qalxan bildiniz də hansı, belə kinolarda falan görürək belə auditoriya belə yuxarı qalxır, ondan deyil, hamısı belə məktəbdə kim sadəcə daha belə yumşaq. Müəllimimiz video çəkməyə qəti sürətdə qarşı olduğu üçün dərsdə uşaqların dərs danışmağını çəkmədim və sonra da marketə getdik. Bizdim artıq universitetdən, həqiqətən bizdim. Tam maraq vermirəm bəlkə. Növbəti dərsimiz strateji menecmenti seminarı idi və uşaqlar çox maraqlı saytlar hazırlamışdı, onları təqdim edilər. Bir dənə sual verəcəm, ona cavab verdim, 10 bal sənin çıxadı. Bir başı Toyota ilə. Həftənin ikinci günü mənim üçün ən stresli günlərdən biridir, çünki strateji menecment fənnindən qayb limitindəyəm və bir qayb da alsam kəsiləcəm və imtahana buraxılmayacam deyə qaça-qaça universitetə gəlirəm və bu məni çox stresə salır. Nə gözəl görünürsən, dayan. Qayb yazdım. Çəlik təşkilatlanması, Ayşan, o qədər tez, adekvat reaksiya verə bilər, uyumlu. İkinci və sonuncu dərsimiz keyfiyyətin idarə edilməsi fənni idi. Bu dərsdə qrup işi hazırlamışdıq və onu təqdim eləyəcəkdik. Məsələdə gələn kimi adım çirkinləşir. Normalda daha qəşəy göründüyüm adı universitetin ışığı ən yaxşı göstərmir. Salam əleyküm. Bala çoxlanda bütün qrup işində iştirak edəməyəcək. 3 qiymət kimdə var? Məndə. Məndə. Kimdə? 3 qiymət olanlar azad qızıdır. Nə olacaq indi müəllim axırımız? Bunlar axırda görüşürüz. İnşallah. Mən və 3 başqa qrup yoldaşım qrup işində iştirak eləmədi və müəllim bizə tapşırdı ki, ondan birgə qrupa nəzarət eləyək, köçürtmə olmasın. Amma biz köçürtmə olsa da qrup yoldaşlarımız olduğu üçün susurduq və bildirmirdik.
Ama axır müəllim onu özü tapdı. Məlma, bir dəqiqə nə istəyirsən? Əsən nəsə tutdu məni? Evde yazık geldiler var. Görsen. Evde yazık geldiler sonra birbirine ötürür belki. Bu grup. Başkalarında böyle şey yoktu. Hala ki referans gelmedi. Siz aldınız var ya, bütün grup yapacağız. Üçüncü günler üniversiteye gelmeyi benim için çok eğlenceli olurdu. Çünkü hem dersimiz gez başlıyordu, hem de bir muhaziremiz ve rahat bir seminarımız olurdu. İlk dersimiz keyfiyyətin idare edilmesi fənniydi. Bugün üniversiteye çok tez gelmişti. Ve biraz da uşaqlarla söhbət edip video çektik. İkinci növbə olmaq o qədər pisdir. Bilmirik ki, niyə gəlir universitet. At götümə baxın. Kutqası haqqında fikirləri bildirin deyik. Amma mən bilmirəm, bu sənin gözəlliyini bitirir. Mən çünkü işıq mətirəm. Kızın yanında oğlan ne gözəlliyini? Ramazan əsker götür. Əsərdən, axın da bizim grupda heç kəs evlənməyib şükür Allah'a. Herkes kəs evlənməyib. Bir tane Günel evlənib, o da yaşı çoxdur da, artıq 25 yaşı var. Bak, 3 semestrdir bizə dərs idi bu adamlar. 3 semestr sizin yadıma gəlmir ki, bunun dərsində oturum, nəsə onun danışdığı sözlərdən bilirəm. Allah mən elə mənə fırıldaqçı elədim. Bu grupun fırıldaqçılarının başı sənsən mən. Siz deyin, pək özürdürdünüz. Gürüyordu yazım gelmişsin. Biz sizin taktikli sistemi düzgün edelim. Ona göre ben size səhvlərlə rastlaştık. Yoksa normalde bu kişinin ucu ikinci semestirki belənkin. Belaldadır. Bəllim bunu görse var. Bəllim bağışlayın. Neyse geldi dərsə. Hay ki. İlk defa da məllimdən tez gelmişim. Necə de gözəl. Leyla'ya bak. Leyla elə bildim yox açıq. Sağ ol. Yeni il geldi. Kabağa getin kabağa. Bye bye. Nefer gelir hazırlık magister. Patladı. Uğurlar. Bizə Rauf müəllimin verdiyi dərsdir. Nərmin düzəldib. İndi nəsə problem var Leyla da ona baxır. Yoxdur. Yoxdur. Həbsə əladır. Müəllim bal yazmasa. Müəllim nə olar bal yazın bizə. Müəllim 30 yazdığımız var. İnşallah birim. Gerek mi ki məxsusat yazanlara? Biz bal yazmışız. Dostlar, Leyla'nın Spotify'ının cevabları çıxdı. Spotify imtihanı. Doğrudan. Gözlədim kim çıxdı. Bu da Leyla'nın ikinci dəfə oxuyub təzdən başladığı kitabı. Neysə, dərs bitdi. Gedirik indi Rauf müəllimin dərsinə. Müəllimimizə qiymət yap. Müəllimimizə saytdan bir video vermişdik ki, baxaq, bir dənə Monday saytında bir şey düzəldək, table-lar düzəldək. Neysə, bəlkə videoda çəksəm görəcəm, ya yaxud da bura qoyaram, belə bir şey düzəltməli idi. Çox maraqlıydım və uşaqlarımızın bəzi seyirəyəm. Deyiləməmsin, çox asandıydı. Qiymət alardı, sıkı kimi. Neysə, belə üç qiymətim var, onsuz da biri qalıb. Ona görə rahatam. Ama ilə aşağı. Kimdən hazırlıbsa, biraz o sınırıcı təqdim etsin. Rauf müəllimin dərsində öz işimi təqdim elədim, amma heç kəs videomu çəkmədiyi üçün sizə göstərə bilmirəm. Sahəyə götürdüm, adlandırmaq sənə, dəyərli qiymətləndirmə.
bilmərsən, bazarda yerin göstərməsin harbadır. Səfini nərə çəkmişsin, deyin, mənə görürüm. Baxın, keçən dərs, Nihat, 15 dəqiqə ərzində. Sakit olsunuz, danışıram. Baxın, 15 dəqiqə ərzində, çəkmişsində, oraya yazdım, dən başlıq, istər ingilisin, istər üzərində ki, mənə bir layihədir. Layihəm verdi, layihəm bir təqrib. Mövzunun nədir yazdım, mən mövzudum, nədən danışırsan? Sizdən soruşdum ki, bir dəqiqə işlər görün, nə soruşmuşsun? Məndən çox şey soruşmuşsun, sən prosedə diyorum, mövzun adı mənə. Hər hansısa bir şirkətin online site platforması kimi qələmə verə bilərsən də, yəni? Salon media. Bu da da başa düşdüyüm, tövbədə yox. Yəni, bu da... Nəsə başa düşdüyü ama, nəsə başa düşdüyü. Amma... Bizim mövzunun o, layihəni... Demirəm, 5 yaş açıda hazırlamaq, amma... Danışsanız, Fadar xanım, danışanda, bura yazdığından qat-qat daha çox danışarsın. Ben gözlemedim böyle bir şey. Ben başka şey gözledim. Çünkü gördüm bunlar başka şeyler. Ben öyle bir işçilerin planlaştırılması. Ben daha mısın cevap da özüm yazdım ki işçi özüm hem her şey özüm verir. Toz mağazasının günde işlerini görüyormuşam. Burada her an öz işi var ama sadece özüm var diye 10 görüyordu. Bəli, benim danıştım. Yazırsız ki. Yaxşı seçirsiniz. Çekirəm. Vso, tamamladım qiymətimi. Çox sağ olun, müəllim. Mənim sakin. Məncə, artıq bilirsiniz ki, bizim universitetdə 5-ci günlər dərs olmur. 4-cü gün isə özümü yaxşı hiss eləmədiyim üçün universitetə gedə bilməmişdim və beləcə mənim bir həftəm sona çatdı. Ümid edirəm sizin üçün maraqlı olub video və sizdən soruşmaq istəyirəm. Belə bir universitet həyatı yaşamaq istəyərsiniz, yoxsa yox? Sağ olun.